Biz olabilir. Allah ictimai sahədə bizim üçün qayda qanunlar qoymuyub. İctimai sahədə biz gərək gedək. İnsanların icad etdiyi, yaratdığı qayda qanunlara müraciət edək. Allah orada daha işi yoxdur. Bizi başlı başına buraxıb. Dünyanın, necə deyirlər, qərb dünyasında dünya demokratiyasının beşiği olan Fransa, məsələn, tutaq ki, gedək Fransadan götürək qanunlarımızı. Demokratiyanı onlardan əldə edək. Avropadan götürək, qərbdən götürək. Belə şey yoxdur. İnsan ictimai varlıqdır. Allah insanı yaradanda əvvəldən ictimai yaradıb. İnsan tək evin içində yaşaya bilməz. İnsan qarşılıqlı münasibətlərdə olur. İnsanı idarə edən lazımdır. İdarə olunmalıdır insan. İnsana bir hakim lazımdır və bu hakimi gərək Allah təyin edə ki, insanı Allahın qoyduğu yolla apara bilə. Bəs necə ola bilir insanı Allah yaradıb ancaq fərdi sahədə, fərdi cəhətdən ona qanunlar qoyub, amma ictimai sahədə, siyasətdə ona deyib özün get yol tap. Belə şey mümkündür? Aha, deməli Allah siyasi, iqtisadi və bütün ictimai sahələrdə qanunlar qoyubdur ki, bu qanunla get, bu qanunla. Gedin Nəhcülbəlağaya baxın. Ələleyhissalam idarəçilik sistemi üçün nə qədər sözlər deyib orada, nə qədər qanunlar qoyubdur. Qoyubdur, yəni Allahdan gələn qanunlardır. Deməli, din siyasətdən ayrı ola bilməz, mümkün deyil. Deməli, din siyasəti qoyandır. Din siyasətin qayda qanunlarını təyin edəndir. Niyə? Çünki Allahdan gəlməlidir siyasət. Çünki Xaliqdir, Yaradandır, Rəbdir. Hər şeyin yaxşısını, doğrusunu biləndir və bizim səadətə çatmağımızı istəyəndir. Və biz səadətə çatmaq üçün gərək ictimai münasibətlərdə səhv addım atmayaq. Siyasətdə səhv addım atmayaq. Və səhv addım atmamağımızın yolunu Allah bizə göstərməlidir. Doğru addımımızın yolunu Allah bizə göstərməlidir.